Dünən gecə saatlarından etibarən Gədəbəy rayonuna qar yağıb. Publika Azın yerli bürosunun verdiyi məlumata görə qar rayonun əsasən dağ kəndlərinə yağıb. Qarın qalınlığı təxminən 15-20 sm çatıb. Hazırda rayon mərkəzindən dağ kəndlərinə aparan avtomobil yolları qardan təmizlənib və işlək vəziyyətdədir. Azərbaycanda noyabrın 12-sində gözlənilən hava şəraiti açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən Yeni Yavaskama verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyi gündüz cənub-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 6-8 dərəcə isti, gündüz 10-12 dərəcə isti olacaq. Bakıda gecə 6-8 dərəcə isti, gündüz 10-12 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında ara bir yağış dağlıq ərazilərdə qar yağacağı, gündüz əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər saatlarında duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 3-7 dərəcə isti, gündüz 8-12 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 2-6 dərəcə isti olacaq.